Salam əziz izləyicilər, kanalıma xoş gəlmisiniz. Bu günlərüm şüyüd düv hazırlayacağıq. Toyuq ət elə. Bunu qoyun, malat elədə vəzədə bilərsiz. Yarım kilo düyüdü təmizlənir, yuyulur. 1-2 saatlıq suda islatılar. Suya 2 çay qaşığı tuz qoyurlar. Toyuq bir az qaynadılar. 2 dəstə şüyüd düyü xırda doğranılar. Qazana su əlavə olunur, su qaynadılar, qaynan suya tuz vurulur. Və sonra düyü tökülür. Arasıra qarışdırılar. Düyü arım bişmiş olana qədər bişirilir. Biz buraya şöydə əlavə eləmirik, çünki istəyirik ki, vitaminlər qalsın. Düyüsülər Qazanın dibi yağlanır. Şöydükü sulla qazana əlavə edə bilərsiniz. Birinci üsul: bir lay düyü tökülür, düyünün üzərinə bir yemək qaşığı şöyd tökülüb qarışdırılır. Daha sonra toğu yığırıq. İkinci üsul isə qalan düyünü şöydlə qarışdırıb qazana hissə-hissə əlavə edirik. Hər iki üsuldan istifadə edə bilərsiniz. Qağda qaşığın arxası ilə bu cür dəlik açalar. Hər dəliyə bir yumurta əlavə olunur. Elə etmək lazımdır ki, yumurta qırğa çıxmasın. Üzərinə tuz istiot səpilər. Ehmalca üzərini də ilə örtürük. Açıqda qoya bilərsiz sar kök səpilir. Mətbəx salfetindən 2 qat qoyuruq, üzərinə qapağı örtürük, vam odta qoyuruq dəməm. 1 saata yaxın dəmlər. Dəmlənənə yaxın ərimiş yağla hər bir tərəfini yağlayırıq. Yeməyimiz hazırdır, çoxdan ləzzətlidir. Məsləhət görürük ki, siz də bu cür hazırlayasınız. Noş olsun. Beyjan izlədiyiniz üçün təşəkkür edirik. Sağ olun. Allah ha emanet olun.